haber vasıtasıyla onun kart nömrəsinə 7000 manat pulu göndərmiş idi. Bir neçə aydan sonra bu insan bizimlə əlaqəni kəsdi. Bizim yazılı surətdə Mingəçevir şəhər polis şöbəsinə şikayətimizi bildirmişik. Kanalımıza Mingəçevir şəhər sakini Nübar Paşayevə müraciət edərək bildirmişdi ki, onun oğlunu Ədalət Əzimov adlı şəxs dələduzluq edərək Daxili İşlər Nazirliyinin əməkdaşı kimi özünü qələmə verib və ondan 7000 manat pul aldığı ilə bağlı müraciət etmişdi. Artıq bu gün isə məsələ ilə bağlı kanalımıza Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki Regional Qrupunun baş inspektoru, polis baş leytinantı Mahir Mənsimov bildirib ki, məsələ ilə bağlı 2021-ci ildə cinayət işi başlanıb və şəxs ölkəni tərk edib. Nazirlik tərəfindən isə dövlətlər arası axtarış elan edilib. 2021-ci ilin iyun ayında zərər çəkmiş Ələddin Paşayevin Mingəçevir şəhər polis şöbəsinə etdiyi müraciətlə əlaqədar cinayət işi başlanılıb. Aparılmış ilkin araşdırma zamanı zərər çəkmişin oğlunu işə düzəltmək adı ilə onun 7000 manat pulunu dələduzluq yolu ilə ələ keçirən Ədalət Əzimovun müraciət daxil olmamışdan təxminən bir həftə əvvəl Rusiya Federasiyasına getdiyi müəyyən oldu. Həmin şəxsin tez bir zamanda tutularaq istintaqa cəlb edilməsi üçün barəsində dövlətlərarası axtarış elan edilib.